Salam, sabahınız xeyir olsun. Kanalıma xoş gəlmişsiniz. Həm günəşli, həm dumanlı, həm isti, həm soyuq bir hava var. Günümüz başlayır, görək gün bizə nələr gətirəcək. Günorta yeməyinə uşaqlara tiftəli su hazırlayacağım. Burada soğandır, bir böyük baş soğanı doğramışam. Xırda-xırda kərə yağında qovuracağım. Burada da baxın, yaydan saxladığım biber və pomidordur. Açdım birini indi. İndi bunu qoyuram qazın üzərinə, qovrulsun. Kərə yağı qoydum, qoyuram. Pişsin. Soğanımız belə qovruldu. Bu hazırladığımız, baxın, pomidor və biberdir. Bunu qoyuram onun üzərinə, buzlu-buzlu. İndi o soğanın istisində, asda xodda bu tamam əriyəcək. Əsr yay pomidorunun, yay biberinin dadı gəlir. Mən hər il bunu hazırlayıram. Çox dadlı olur. İndi məsələn, pomidor, biber zət almaq düzgün deyil. Amma məsələn, bu yaydan qaldığına görə həm dadı, həm ləzzəti, inan, eləcə də yayı xatırladır. Yəni, burada nə var? Sadəcə pomidorun qabığını soymuşam. Biberin içini təmizləmişəm, xırda-xırda doğrayıb, soyducuya qoyulan paketlərə yığıram, qoyuram soyducuya, marazilkaya, dondurucuya. Və qışda da çıxardım, istifadə edirəm. Baxın, artıq əridi. İndi qoyacam bərk xodda, qovrulacaq. Biber, pomidor, soğan, hamısı bir yerdə qovrulacaq. Yəni, belə rahat olur, sizə də məsləhət bilirəm. İnşallah üzümüzə gələn yayda siz də hazırlayarsınız. Bundan baxın, belə hazırlayıb pomidor yumurta da eləmək olur. Üstündə yumurta vur, çox dadlı olur. Pomidorun rənginə, yay pomidorunun rənginə, biberə, belə. İndi bu qovruldu, soğan, pomidor, biber. İndi üzərində qaynar su əlavə edirəm. Mən kiftəli edəcəyimə görə adi qaynar su əlavə edirəm. Pomidor zadı belə qaynayır. Mən də belə ətlə soğanı çəkdim maşından. Xırda-xırda kiftələr hazırladım. Əlavə edirəm bunun içərisinə. Qoyuram indi qaynamağa. Baxın, qaynamağa başladı. Burada bir ədəd böyük kartofdur. Böyük-böyük doğramışam. Bir də ki, kubik-kubik doğramışam kartofları. Bir də quru alça var. Onları da əlavə edirəm. Kök olanda kök də yer kökü də doğrayıb tökürəm. Bir də xırda vermişik. Baxın belə. Bundan əlavə edəcəm. Qoyuram, tuz əlavə elədim, qoyuram qaynamağa. Baxın belə pişdi. Mən quru nanə əlavə edəcəm. Siz istəsiz keşmişi, yaş nanə də əlavə edə bilərsiniz. Baxın. Artıq hazırdır. Soğun oldu, qatışsın. Fatiməmlə gedirik. Tam
Cəmcəyirə əyləncə mərkəzinə Həccə məktəbə qoyduq, gedirik. Qonşu qızlarla, onların uşaqlarını bir yerdə yeni şənliyi keçirmək istəyirik. Biz hər il fərqli-fərqli qruplarla keçirdirik. Bu ildə başqa qruplarla keçirdəcəyik, bir də qonşu qızlarla, onların uşaqlarını keçirmək istədik. İndi gəlmişəm Tom Cerri əyləncə mərkəzində danışacağım. Görsək qiymətlər bizə münasibdirsə, inşallah orada keçirdəcəyik. Qızlarla da bir orada keçirdəcəyik. Baxın burada. Gəlib çatdıq. Gəldi evə, gələrkən də yolda elə qızlara belə corablar, yeni corablar axtarırdım və tapdım. Düzdür, biraz bahaya çıxdı. Amma aldım, hərəsinə birini aldım ki, yeni ildə geysinlər. Bir də belə corab aldım bir dənə. Bir də kalkot qaldım Xətişə Qaraqapın. Bunları aldıq, gəldi. Ən çox da bunlar xoşuma gəldi, yeni il corabları. Xatışım! Fatışımla təzə sportivinizin giyinib yoxlayır. Baxır görsün, necə qalacaq bayramda ona evdə giyinib. Bugün tortum var idi. Üstü üçün belə baxın, şaxta baba hazırlamışam. Gözləyir burada hazır vəziyyətdə ki, tortun üstünə qoyacam onu. Sizcə necədir, bəyəndiniz şaxta babamı? Məncə çox qəşəng alınıb. Günlük videomu burada bağlayıram. Əgər bəyəndiyisəniz, kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın.